Növbəti maşınımız Vaz 2106-dır. İndi isə maşın haqqında məlumat alaq. Salam qardaş. Salam aleykum. 87-dir xalam oğlu ilə. Motor 0-lişi Karovka 5, modusunda səsi yoxdur. Maşın döşdən paşa kimi peşim qolunur. 6 kolonka pasovka, start stop, iPhone ayaq altılar, bagaj putdan, qapılar putdan. Belə dənə xalam oğlu 06-dır. Qiyməti nədir? 4200-ə deyirik. Alan olsa düşərkdə deyirik, razılaşaq. Dəndə alaq nömrə istəyərsən qardaş. 070-952-9082. Ən çox hansı ərazidə sürülür? Gəncədə. Gəncə şəhərində. Allah xeyir versin. Sağ olun. Allah razı olsun. Növbəti maşınımız Mercedes-dir. İndi isə maşın haqqında məlumat alaq. Salam qardaş. Salam qardaş. Zəhmət olmasa maşın haqqında məlumat verərsiniz. İli 91-dir. Qiyməti 4600-dür. Karovka motor haqqında da məlumat. Şu iki motordur, mexanika. Maşında bir qarış kraska var. Yəni kraska yoxdur maşında. Bez kraskadır. Qiyməti nədir? 4600 manat. 4600. Ən çox hansı ərazidə sürülür? Bir şəhərdə olub maşın. Şəhərdə, Gəncə şəhərində. Gəncə şəhərində. Bir dənə də əlaqə nömrəsi istəyərsiniz? 055-347-0683. Allah xeyir versin. Sağ olun, çox sağ olun. Növbəti maşınımız Hyundai-dir. İndi isə maşın haqqında məlumat alaq. Salam qardaş. Əleyküm salam. Zəhmət olmasa maşın haqqında məlumat verərsiniz? Maşının 2010-dur. Servis maşınıdır. Son qiymətdə 20.000. 20.000. Bir dənə də əlaqə nömrəsi istəyirsiniz? 099-302-2020. Allah xeyir versin. Sağ olun. Növbəti maşınımız Vaz 2110-dur. İndi isə maşın haqqında məlumat alaq. Salam qardaş. Salam, neçə qadınam. Zəhmət olmasa maşın haqqında məlumat verərsiniz? İli 99-lu qadınam. 5000-ə deyirəm. Qiymətində indirim eləyirəm. Motor Karovka Ghost kimdir. Karovka zası yığılıbdır. Feredo fasonu təzə qoyulubdur. Yəni maşın bir sözlə cavan maşındır. 69-50 magnetofon, 4 kolonka. Bu qədər qadın. Qiyməti nədir? Qiyməti 5000-ədir. İndirim eləyirəm. Bir dənə də əlaqə nömrəsi istəyərsən? 055-547-3385. Allah xeyir versin. Sağ olun. Növbəti maşınımız Vaz 2115-dir. İndi isə maşın haqqında məlumat alaq. Salam qardaş. Əleyküm. 2012-ci maşınıdır. Bez detaldır. Demək olar ki, bez kraskadır. Hər şey qaydasında. Sənədləri qaydasında olan maşındır. Otur sür bir maşındır. Qiyməti nədir? Qiyməti 9300. Real alıcı olsa nə qədər indirim var? Razılaşmaq olar. Razılaşmaq olar. Ən çox hansı ərazidə sürülür? Demək olar Gəncə Göygöz zonası. Gəncə Göygöz zonasıdır. Bir dənə də əlaqə nömrəsi istəyərsən qardaş. 055-316-4455. Hansısa bir maşınla barter eləmək fikriniz var, yoxsa nəqdi pul əsasız? Yox, nəqddir.
Allah xeyir versin. Sağ olun, təşəkkür. Növbəti maşınımız Vaz 21.99. İndi isə maşın haqda məlumat alaq. Salam qardaş. Salam bilici. Zəhmət olmasa maşın haqda məlumat verərsiniz. İl 98. 5500-ə deyirəm. Motor karofka haqqında da məlumat verərsiniz. Əla vəziyyətdədir. Yaxşı vəziyyətdə. Ən çox hansı ərazidə sürülür? Şəmkirdə sürülür. Şəmkirdə sürülür. Real alıcı olsa maşınlarda baxa bilər. Şəmkirdə baxa bilər. Bir dənə də əlaqə nömrəsi istəyirsiniz? 050-523-9966. Hansısa bir maşınla barter eləmək fikriniz var, yoxsa nəqdi pula? Nəqdi pula. Allah xeyir versin. Sağ olun.